Auzubillahi minash-shaytanir-racim. Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammad wa ali Muhammad. Aziz standart xidmetinizə salam arz edirəm. İnşallah çalışarık ki bu söhbətimizdə ölülərin eşitməyi haqqında olan şüdehəyə xülasə xülasə də olsa inşallah cavab verək. Cavabımız həm ağlı tələbələrdən boyunca, həm Quran ayələri, həm də hədislərdən işarə olacaq inşallah. Eee, deməli biz e, şübhə budur ki, bəzilər deyillər ki, insanlar ki, ölədillər, dünyadan gedirlər, artıq bizi eşitmirlər. Onlar üçün Quran oxumağın və dua etməyin heç bir xeyri yoxdur. Bu şübhədir. Şübhənin cavabı olaraq biz xidmətinizə e, arz edirik ki, Bir sıra dəlillər var bizim üçün, açıq-aydın dəlillər həm Qurani-Kərimdə, həm də hədislərdə. Deməli, bəzi hədislər var ki, əvvəlcə bunu qeyd etdim ki, ölüllər özləri həm özləri də bir sıra ə, mərtəbələri var, dərəcələri var. Məsələn, insan var ki, mömin olaraq dünyadan gedir, tövbə edərək dünyadan gedir. İnsan var alimdir. İnsan var çox böyük dərəcələri var Allah yanında. Və insanlar da var ki, ishadə insanlar yünəlti insanlar var və qeyri müsəlmanlar var, müsəlmanlar var. Bu insanlar ümumiyyətlə dərəcələri var. İndi bunların eşitməsi də ə, müxtəlif ola bilər. Bunu öncədən deyim ki, müxtəlif ola bilər. Amma bunu da qeyd edək ki, ə, Quran ayələrinə əsasən və müsəlmanların etiqadı budur ki, bütün hər şey Allahın izni ilə baş verir. Əgər biz burada ölülərin eee eşitməsi haqqında olan şübhəyə cavab verilsə əslində ən sadə yol budur ki onlar Allahın izniylə eşidirlər. Əgər Allahın izni olmasa hətta biz dirilər də nə səslə işlətməyirik. Bunu biz bilməliyik, bunu dərk etməliyik. Hətta biz insanlar, diri insanlar, biz özümüzə diri deyiriksə e, zahirdə biz diri deyilik, insan aşağı e, tərzində olan insanlar dünyada yaşayan insanlar biz özümüzə diri deyirik. Və bizim eşitməyimiz, bizim söz, söz deməyimiz, bizim görməyimiz hər bir işimiz Allahın izninə bağlıdır. Əgər Allah iznini verməsə, heç birini biz də başa çəkməliyik. Biz də elə bilmərik. Biz də eşidə bilmərik. Amma görünür ki, o şübhədənlar bunları heç birini nəzərə almıyiblər əslində. Şüphe salan insan gələcə öncə düşünsün və sura desin ki, bu şübhədi ya yox nədir? Bundan əlavə Qurani-Kərimdə e, ayə var. E, Bəqərə sunasının əvvəlində buyurur ki: "Əlləzîn yûminûna bil-ğayb". Yəni möminlər, müttəqilər o kəsldəki e, qeybə inanırdılar. Biz elə bilərik ki, axirət olamı, yəni ölülərin e, bərğəs, bərzəx olamında həyatına da iman gətirərək, yəni inanır və çünki qeybi bir şeydir. Yəni Allah da buyurur ki: Məamin o kəstir ki, muttaki o kəstir ki, onlar qeybi alamlara inanırlar. O ona da bir qeybi alam ki, demək ular. Onlara əlavə biz demərik ki, həzrət peyğəmbərdən hadis var. Açıq aydın o həzrət buyurur ki, bütün firqələr, bütün məzhəblər qəbul edirlər ki, bir sıra şeylər var ki, bir sıra əməllər var ki, insan özündən sonra ağa qoyarsa, bunlar insanın çatırığının səbəbi. Deməli onlardan biri budur ki, insan əgər xeyir bir iş görsə, məsələn, e, köprü düzəldərsə, mədrəsə düzəldərsə, xəstəxana bular, bunun savabı insana çatır insanın özündən sonra. Həmişə çatır qiyamata kimi. Nə qədər ki, orada fayda insanlar götürür ondan. İkincisi salih övladdır. Əgər insan salih övlad özündən sonra qoyarsa, o salih övladın əməli insana yetişir. Yəni insan əgər dünyadan köçübsə, Onun salih övladı, onun üçün dua edirsə, bu dua insana çıxatır. İndi söhbət o eşitmək haqqında dənsə, biz eşitmək haqqında da e, qeyd edərik. Deməli, e, bu şübhə bucür, yəni şübhə salanlar e, adətən gördüklərini e, qəbul ediblər. Bu şeylər də ki, görmürlər, onu qəbul et etmirlər. Bir halda ki, Məs sahədə bir misal çəkinim xidmətinizə. Sahədə bir misal ə, əqli misalda. Yəni bəzən görürsünüz ki, bəşər dünyada elə şeylə düzəldirlər ki, insan qabaqcadan onu əgər desələr ki, filan şey mümkündür, insan inanmır. Məsələn nə? Məsələn, insana desən ki, mən sənin bir şey var, mən düzəl bir şey var, qoyuram öz qabağımıza, mən səni görürəm, sən isə məni görə bilməyəcəksən. Heç kim buna inanmazdı. Amma Görürük ki, axır zamanlarda bu dövrümüzdə elm inkişaf edib, insanlar ıı, şüşə düzəldidilər, maşın şüşəsi və yaxud evin pəncərəsinin şüşəsini. Şüşəni qoyurlar pəncərəyə. İnsan o tərəfdən çölün insanı içərini görmür, amma içəridə olan, o tağda olan insan çölü görür. Deməli bu nədir? Bu sadə bir şeydir ki, bəşər bunu düzəldib elə ee insan görür bir tərəfi, bir tərəfdən görürsən, bir tərəfdən görmür. Axirət alamı da budur. Biz təsəvvür edə bilərik ki, bəli, axirət alamı da buna oxşar bir şeydir. Yəni biz ölüləri görmürük, amma ölüllər, onların ruhu bizi görürlər və bizi eşidirlər mümkündür bu imkanı var bunun. Eee bundan əlavə ee biz bunu da deyim ki, xidmətinizə Əsasən də o kəsler ki, Şopenis halıblar, onlar Quran ayəsini düz däl kim etməyiblər. Düzgün dälf etməməkdəndir. O kəsler ki, ölülərin eşitməməsini isbat edirlər, isbat etmək istəyirlər və yaxud onu cəmiyyətə sıralamaq istilər, deyirlər ki, ölüllər həqiqətən də eşitmir, onların şübhəsi ə Quran ayələrinin düzgün təhlil etməsindəki qaynaqların əslində. Bu ayə bir ayə var Qurani-Kərimdə. nəmli surasının 80-ci ayəsində. Qurani-Kərimdə Allah Təala buyurur ki: Bismillahir-Rahmanir-Rahim. İnnekə la tusmi'ul-mauta, tusmi'ul-mauta, və la tusmi summa du'a iza vallau mutabirin. Bu oylə ki, ey peyğəmbər, həqiqətən sən ölüllərə eşidtirə bilməzsən və sən çarlara öz doğanı eşidtirə bilməzsən. Bir e, halda ki, onlar e, qayıdırlar və qaçırlar sənin e, sözlərini eşidəndə. Baxın, e, burada bu ayədə, bu mübarək ayədə Naml surasının 80-ci ayəsində bunu o kəslər ki, şübhə saldılar ölülərin eşitməyinə, Bu ayəni düzgün başa düşmüblər. Nə üçün? Ona görə ki, bu ayədə Allah Taala istəyir ki, kinayə inəndəsin ki, sənin eşitmək, eşiditmək istədiyin şəxslər ölüdülər əslində. Yəni necə? Yəni onlar ki, onların xüsusiyyəti budur ki, ular çağırdılar. Həm ikinci bölmədə, bu ayənin ikinci bölməsində buyurur ki, ey peyğəmbər, sən e, karlara duanı eşitdirə bilməzsən. Bir halda ki, onlar Sənin səsini eşidirlər, qaydırlar, qaçırlar. Səni görəndə peyğəmbər təbliğ edəndə onlar qulaqlarını hətta toru tutup qaçırdılar. Diridilər ha, zahirdə diridilər, amma uca pərvərdir digər buyur ki, sən bu karlara eşittirə bilməzsən. Və bu karların müqabilində ki, Allah ölüləri qara vermir ki. Ona görə də bu ayədə buyur ki, latusni ul mauta sən ölüləərə eşittirə bilməzsən. Bunun müqabilində diri deyil əslində bu bu kəlmənin bu ayənin ə, istədiyi ölülərdən məqsədi o o kəslərdəki onlar eşitmək istəmirdilər peyğəmbərin sözünü eşitmək istəmirdilər istəmirdilər ki peyğəmbərin sözünü qəbul etsinlər və ondan da düşünsünlər. Ona görə də burada bu ayədə bu, bu mübarək ayədə qalan ölülər müqabilində karlardı. Nəinki dirilər. Ağə